məsuliyyət və yük duyğusu karması üçün şəfa duası. İlahi aşk portalında Məhəmmədi nur bilinci ilə, təvazu ilə niyyət edirəm. İlahi mənbə, ruhuma yüklənmiş bütün ağır məsuliyyət duyğularını daşımalıyam, hamısını mən etməliyəm inancını indi sevgi ilə azad etməyə icazə verirəm. Mən öz payımı sevgi ilə daşıyıram, amma mənə aid olmayan yükləri buraxıram. Məsuliyyətim hikmətə, yüküm yüngüllüyə çevrilsin. Niyyətim niyyətdir. Yük buraxıldı. Şəfa başladı. Şəşik 2. Tərk edilmə və tək qalma duyğusu karması üçün şəfa duası. İlahi aşk portalında Məhəmmədin nur bilinci ilə niyyət edirəm. İlahi nur, ruhumda iz salmış bütün tərk edilmə qorxularını, tək qalıram, mən anlayan yoxdur duyğularını indi şəfalandır. Mən ilahi varlıqla heç vaxt tək deyiləm. Özümə dayandıqca sevgi mənə doğru axır. Təkliyim gücə çevrildi. Qəlbim açıldı. Qəbulum qəbuldur. 3. Duyğuları saxlama və ifadə etməmək karması üçün şəfa duası. İlahi aşk portalında Məhəmmədi nur bilinci ilə niyyət edirəm. İlahi hikmət, ifadə olunmamış bütün duyğularımı sevgi ilə üzə çıxarsın. Mən hiss etdiklərimi təhlükəsiz və dürüst şəkildə ifadə etməyə açılıram. Səssizliyim artıq qorxu deyil, şuurlu seçim olsun. Duyğularım axır, ürəyim yüngülləşir, şəfam aktivdir. 4. Ədalət və haqq duyğusu karması üçün şəfa duası. İlahi aşk portalında Məhəmmədi nur bilinci ilə niyyət edirəm. İlahi haqq, başqaları üçün axtardığım ədaləti indi öz qəlbimdə bərpa et. Mən əvvəl özümə haqq verirəm, öz dəyərimi tanıyıram. Haqqı görürəm, amma yükünü daşımıram. Ədalət qəlbimdə bərpa olundu. Tarazlıq yarandı. Qəbulum qəbuldur. 5. Günahkarlıq və yetərli deyiləm. Duyğusu karması üçün şəfa duası. İlahi aşk portalında Məhəmmədin nur bilinci ilə niyyət edirəm. İlahi nur, ruhuma hopmuş bütün günahkarlıq duyğularını yetərli deyiləm. İnancını indi kökündən şəfalandır. Mən olduğum halımla kifayətəm. Dəyərim sübut tələb etmir. Mən var olduğum üçün dəyərliyəm. Özümü qəbul edirəm. Dəyərimi xatırladım. Şəfa tamamlandı. Ümumi bağlayıcı möhür ilahi aşk portalında Məhəmmədi nur bilinci ilə qəbul edirəm ki, bütün duyğu karmalarım şuura, hikmətə və sevgi enerjisinə çevrildi. Keçmiş tamamlandı. Şəfam aktivdir, yolum aydındır. Şükürlər olsun.